Şahsi kimliği ifadenizde göstermişsiniz ki o şahsına təxminən 2 ay öncə 2024-cü artı ayının Instagram sosial şəbəkəsində ağa rəqəmli profil işlədən sonradan adının İmanov Rəşad Rüstəmov olduğunu bildiyim şəxsla əlaqə saxlayıb tanış olmuşam. Rəşid bəy ilk dəfə onun iş yerində hazırda xatırlamadığım görüşmüşəm. Apalı, kapşanka və idman geyim forması olan sivitleri isti olduğundan çıxarıb çarpayı üstünə qoydum. Ondan sonra mənə ona tələsdiyimi bildirib 100 manat pul vəsait verməyini tələb etdim. Rəisə həmin vaxta şikayət tələsdiyimi deyərək ona verəcəyim 100 manat pul vəsaitini tələb etdim. Bu zaman Rəşad mənim qeyrətli və toxunan nalayıq ifadələr danışmağa başladığı üçün əsəbləşir və Rəşidin boğaz narizindən tutub döşəmə istiqamətən yerə itələdikdə onun sifət nahiyyəsində döşəməyə dəydiyi üçün aldığı zərbədən mühafizətini itirdi və mənə qarşı təhqiramiz ifadələr işlətməyə başladı. Onun bu formada danışıldığını görüb Rəşid İmanovu öldürmək qərarına gəldi.